Bir qrup hərbi qulluqçuların səfərbərliyi üzrə hərbi xidmətdən tərxis edilməsi haqqında Azərbaycan prezidentinin sərəncamının icrasına başlanılıb. Sərəncama görə tərxis bu şəxslərə şamil edilir. 3 və ya daha çox uşağı olan, himayəsində 1-ci dərəcə əlilliyi müəyyən edilmiş şəxsi olan, himayəsində yetkinlik yaşına çatmayan bacı və ya qardaşı olan, ailənin tək övladı olan, ataları və ya qardaşları döyüş əməliyyatları zamanı həlak olmuş və ya vəfat etmiş, döyüş əməliyyatlarında yaralanmış, dinç dövrdə hərbi xidmətə yararsız, müharibə dövründə məhdud yararlı sayılan, həmçinin yaxın qohumları Ermənistanın hərbi təxribatları və Azərbaycan ərazilərinin atəşə tutması nəticəsində həlak olmuş, ali təhsil müəssisələrində, Azərbaycan Milli Elmlər Akademiyasında və doktoranturada, həmçinin digər elmi təşkilatlarda əyani təhsil alan bakalavr pilləsində, magistraturada, doktoranturada tibb təhsili və rezidenturada oxuyan şəxslər. Bunu mühüm addım hesab edən ekspertlər bəndlərdə yer alan bəzi kateqoriyalara aydınlıq gətirdilər. Təbii ki, bu heç də bütün kateqoriyaları əhatə etməyəcək, bu ilkin sərəncamdır. Toplamda bu, çox geniş bir kütlənin ordu sıralarından təxris olunması ilə nəticələnəcək. Bunu bəzən vətəndaşlarımız qarışdırır, tək oğul və ya tək övlad fərqlidir. Yəni, digər bacı və qardaşı olmayanlara. Bu, yalnız ailə üzvlərinə, yaxın qohum dedikdə, ata, ana, bacı, qardaş, oğul, həyat yoldaşı nəzərdə tutulur. Müdafiə Nazirliyi bununla bağlı vətəndaşlara müraciət edib. Müraciətdə deyilir ki, həmin şəxslərin qeyd olunan kateqoriyalara aid olmasını təsdiqləyən sənədin sürəti notarial qaydada təsdiq olunmuş şəkildə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon üzrə bölmələrinə təqdim edilməlidir. Təhsil alırsa, bunu universitetdən verilən arayışla isbat edəcək. Evin tək oğludursa, bununla bağlı yaşadığı yer üzrə ailə vəziyyəti haqqında arayışla, şəhid ailədirsə, təbii ki, bu da həmin insanların şəhid olması haqqında, ölüm haqqında şəhadətnamənin surətini təqdim etməklə və s. Yəni, bunların hamısını sadalamaq istəmirəm. Ekspertlər bildirirlər ki, bu mərhələli şəkildə həyata keçiriləcək. Belə ki, sərəncamın ikinci mərhələsi yeni il ərəfəsində və ya ondan sonra verilə bilər.